Axşamınız xeyir, diqqət mərkəzində SS Ramin Sidrisoğlu salamlayır. Dövlət başçısı İlham Əliyev Azərbaycan ədliyyəsinin inkişafına dair 2019-2023-cü illər üçün dövlət proqramını təsdiqləyib. Bugün diqqət mərkəzində proqramın məqsədi, əsas istiqamətləri və digər maraqlı məqamlara toxunacaq. Qonaqlarımız var. Bu, Ədliyyə Nazirliyinin Qanunvericilik Baş İdarəsi İqtisadi Normativ Aktlar İdarəsinin rəisi Süpü Kazımov və elə Nazirliyin İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəis müavini Aynur Sabitovadır. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Xoş gəlmişsiniz. Sağ olun. Birinci sual Aynur xanım, sizə ünvan edəcəm. Ümumiyyətlə, bu dövlət proqramının qəbul edilməsində zərurət nədən yarandı? Əsas istiqamətlər hansılardır, prioritetlər? Son illər Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən ədliyyə sisteminin müasirləşdirilməsi və müstəqil məhkəmə hakimiyyətinin möhkəmləndirməsinə xidmət edən çox mühüm həm nəzəri, həm praktiki əhəmiyyət daşıyan əhatəli qərarlar qəbul olunmuşdur. Bu istiqamətdə əməli işlərin görülməsi, ümumi lider Heydər Əliyevin təşəbbüsü və rəhbərliyi ilə həyata keçirilmiş məhkəmə hüquq islahatlarının məntiqi davamı olaraq, onların hazırda keyfiyyətcə yeni mərhələsinin başlanması deməkdir. Bəli. Cəmiyyətimizdə sürətlə gedən demokratikləşmə, müasirləşmə prosesi və görülmüş tədbirlər çərçivəsində Ədliyyə Nazirliyinin cəmiyyətdə rolunun və xüsusi çəkisinin əhəmiyyətli dərəcədə artması, müasir dövrün ədliyyə fəaliyyətinin müasir dövrün tələblərinə və beynəlxalq standartlara uyğun təkmilləşdirilməsini, bu sahədə yeni texnologiyaların, innovasiyaların təkmilləşdirilməsini, genişləndirilməsini, xüsusilə insan hüquqlarının daha da etibarlı təmin olunmasını, vətəndaşlara göstərilən xidmət səviyyəsinin artırılmasını, məmnunluğun yüksəldilməsini şərtləndirmişdir. Məhkəmə hüquq islahatlarını daim diqqət mərkəzində saxlayan ölkə prezidenti Cənab İlham Əliyev bu ərəfədə 2018-ci ilin dekabrın 18-də Azərbaycan ədliyyəsinin İnkişafına dair 2019-2023-cü illər üzrə dövlət proqramı təsdiq etmişdir. Müstəsna əhəmiyyətə malik olan bu vacib sənəd dövlətimizin siyasi iradəsinin, möhtərəm prezidentimizin ədliyyə və məhkəmə fəaliyyətinə diqqət və qayğısının növbəti təzahürü olmaqla, bu il 100 illiyini qeyd etdiyimiz Azərbaycan ədliyyəsinin növbəti illərdə də davamlı inkişafı üzrə həyata keçiriləcək islahatların əsas prioritetlərini və hədəflərini müəyyən edir. Təsadüfi deyil ki, dövlət başçısının bundan əvvəl təsdiq etdiyi 2009-2013-cü illər üzrə dövlət proqramı Azərbaycan ədliyyəsinin inkişafı üzrə həyata keçirilən siyasətin davamı olmuş və bu sahədə mühüm nailiyyətlər əldə edilmişdir. Hazırki proqramda Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasından deməli, inkişaf konsepsiyasından irəli gələrək, ədliyyə sahəsində islahatların davamlılığının təmin olunmasına istiqamətlənmişdir. Proqram ədliyyə və məhkəmə sisteminin müasirləşdirilməsi, bu sahədə qanunvericiliyin təkmilləşdirilməsi, beynəlxalq əməkdaşlığın dərinləşdirilməsi, müasir innovativ texnologiyaların və elektron sistemlərin tətbiqi, maddi-texniki təchizatın, ədliyyə işçiləri və hakimlərin sosial müdafiəsinin gücləndirilməsi, qadr hazırlığı və peşəkarlıq səviyyəsinin yüksəldilməsi, penitensiar və məhkəmə fəaliyyətinin və infrastrukturunun yaxşılaşdırılması, şəffaflığın artırılması və vətəndaş cəmiyyəti institutları ilə əlaqələrin genişləndirilməsi və digər sahələrdə mühüm yol xəritəsi olmaqla kompleks və çox şahəli tədbirlər nəzərdə tutur. Ədliyyə və məhkəmə fəaliyyətini tənzimləyən bu qanunvericiliyin təkmilləşdirilməsi istiqamətində əsasən hansı sahələr nəzərdə tutulub, hansı sahələrə rahat edəcək və bu prosesdə beynəlxalq təcrübə də nəzərə alınacaq mı? Heç şübhəsiz ki, beynəlxalq təcrübə nəzərə alınacaqdır. Beynəlxalq təcrübə, onu qeyd edeyim ki, Ədliyyə Nazirliyi tərəfindən daim izlənilir. İslahatlar, mütərəqqi yeniliklər daim öyrənilir və onların tətbiqi ilə bağlı xüsusi tədbirlər həyata keçirilir. Qeyd edeyim ki, qanunvericiliyin təkmilləşməsi bir çox istiqamətləri əhatə edəcək. Onlardan bəzilərini tamaşaçılara da çatdırmaq istərdim. Düşünürəm ki, maraqlı ola bilər. Onlardan biri ölkəmizin deməli cinayət prosesi qanunvericiliyində yenilik kimi qəbul ediləcək bir məhkəmə qəbul edəcək bir məsələ. Məhkəmə prosesi zamanı iclasda bilavasitə iştirak
iştirak etmək imkanına malik olmayan şəxslərin, burada təqsirləndirilən şəxslər istisnadır, texniki vasitələrdən istifadə etməklə məsafədən video əlaqələr qurulmasının təmin edilməsidir. Bəzi cinayət işlərinə baxılan zaman hər hansısa bir şəxsin dindirilməsi zərurəti yaranır və o şəxslə bu və ya digər səbəbdən azadlıqdan məhrum etmə yerlərində, cəza çəkmə yerlərində olurlar. Onların daşınması, məhkəmə zalına gətirilməsi, orada dindirilməsi həm insan resursları tələb edir, eyni zamanda dövlət büdcə xərcləri tələb edir. Təbii ki, burada təhlükəsizliyin də təmin olunması vacib elementlərdən biridir. Məhz bu məsələləri həll eləmək üçün deməli, cinayət prosesi zamanı belə şəxslərin video əlaqə qurulmaqla dindirilməsi, yəni şəxs cəza çəkmə müəssisəsində oturmaqla məhkəmə prosesindəki tərəfləri görə biləcək həm hakimi, həm ittiham tərəfini, müdafiəçiləri, təqsirləndirilən şəxsi, şahidləri, onlara sual verə biləcək və eyni zamanda məhkəmə zalındakı şəxslər də həmin şəxsə, cəza çəkmə müəssisəsində olan şəxslə video əlaqə vasitəsilə ünsiyyət qurub suallarını onlara verə biləcəklər. İkinci bir maraqlı məsələ deməli, elektron məhkəmənin tətbiqidir. Qeyd edim ki, hazırda iqtisadi mübahisələrə baxılan zaman elektron məhkəmənin tətbiqi artıq tətbiq edilir ölkəmizdə. Digər hazırda bu proqram çərçivəsində digər proseslərin də elektronlaşmasından təmin olunması həyata keçiriləcəkdir. Söhbət nədən gedir? Şəxs öz evində və ya ofisində oturmaqla iddia ərizəsini məhkəməyə göndərə biləcək, elektron vasitələrdən istifadə etməklə dövlət rüsumunu ödəyəcək və məhkəmədən də məhkəmə prosesləri barədə buna bildirişlər elektron gələcək. Məhkəmə proseslərinin elektron aparılması, protokolların tərtib olunması və qərarların şəxsin şəxsi kabinetinə göndərilməsi təmin olunacaqdır. Burada həm birincisi nail olmaq istədiyimiz şəffaflığın təmin olunmasıdır. Eyni zamanda kağızın dövrədən çıxarılması, məhkəmə proseslərində operativlik, yəni əlavə poçt xidmətləri və s. artıq istifadə olunmayacaq ki, tərəflər də məhkəmə prosesləri barəsində mütəmadi məlumatlandırıla bilsinlər. Digər bir məsələ, deməli, vətəndaşların məhdud fəaliyyət qabiliyyəti və ya fəaliyyət qabiliyyətli olmamasının hesab edilməsi ilə bağlı məhkəmə qərarlarının əhalinin dövlət reyestrinə göndərilməsinin təmin olunmasıdır. Bura zərurət hardan irəli gəlir? Bəzən təcrübədə elə məhkəmə prosesləri olur ki, tərəflər sonradan bu və ya digər əqdi mübahisələndirirlər və burada da əsas onu gətirirlər ki, barəsində bağlanmış əqd şəxs məhdud fəaliyyət qabiliyyətli və fəaliyyət qabiliyyətsiz olubdur. Bu günlərin mənzil mübahisələri və çox bir digər daşınmaz əmlakla bağlı mübahisələr bu müstəvidə də həyata keçirilir. Ancaq belə olduğu halda notariat ofisində əqd rəsmiləşdirilərkən notariat ofisi əhalinin dövlət reyestrinə inteqrasiya edibdir və oradakı məlumatı elektron qaydada alıb və şəxsin tam fəaliyyət qabiliyyəti olması barədə və yaxud məhdud fəaliyyət qabiliyyəti olması barədə məlumatı əhalinin dövlət reyestrindən əldə edəcəklər. Başqa bir məsələni də qeyd etmək zəruri hesab edirəm, bu icra fəaliyyəti ilə bağlıdır. Bildiyiniz kimi, icra qurumları məhkəmələrin və digər orqanların qərarlarının icrasını həyata keçirdirlər. Artıq Ədliyyə Nazirliyində icra xidməti, elektron icra xidmətinin tətbiqinə başlanılıbdır. Bu fəaliyyətin əhatə dairəsinin genişləndirilməsi eyni zamanda icra sahəsində qanunvericiliyin vahid bir bazasının formalaşdırılmasından söhbət gedir, icra məcəlləsinin qəbul edilməsi. Digər bir məsələ, məsələn o, bu həmi vətəndaşların qanunvericilik bazasına məlumatlandırılması imkanına tam nail olacaq. Eyni zamanda da icra məmurları da işini xeyli asanlaşdırmış olacaqdır. Bütün bunları qeyd elədi, sözsüz ki, bunların arxasında bir peşəkar kollektiv dayanır. Bunu sözü vurğulamalıyıq. Ədliyyə sistemində qadrlarla iş olsun, onların peşəkarlığının artırılması sayəsində bu baxımdan hansı işlər görülür və Ədliyyə Akademiyasının rolu? Təşəkkür edirəm, çox gözəl bir sualdır. Gənc, savadlı, geniş dünya görüşünə malik hüquqşünasların ədli orqanlarına işə qəbulu Ədliyyə Naziri üçün ən prioritet məsələlərdən, istiqamətlərdən biri daim olmuşdur və bugün də olmaqdadır. Ədliyyə Nazirliyində işə qəbul tam şəffaf həyata keçirilir. Artıq informasiya kommunikasiyalar texnologiyalarından istifadə etməklə, imkanlarından istifadə etməklə, gənclər elektron ərizə verməklə işə qəbulundan bağlı öz müraciət edə bilirlər. Müsabiqə mərhələsi var
müsabiqədən keçdikdən sonra isə həmən gənclər 3 aylıq Ədliyyə Akademiyasında deməli icbari təlimə cəlb olunurlar. Bu 3 aylıq təlimin 2 ayı nəzəri təcrübə keçirlər, 1 ay isə praktik təcrübə. Və bu praktik təcrübə dövründə həmən gənclər Ədliyyə Nazirliyinin aparatı, fəaliyyət istiqamətləri ilə yaxından tanış olurlar. Ölkəmizin ictimai siyasi həyatında baş vermiş hadisələrlə onlar daim məlumatlandırırlar. Məhkəmə aparatının işi, ədli orqanlarının işi ilə yaxından özləri bilavasitə işləməklə belə tanış olurlar. Əsas məqsəd ölkəmiz üçün, dövlətimiz üçün savadlı gənc hüquqşünasların formalaşmasıdır. Ədliyyə Akademiyasının da xüsusi burada rolu var. Ümumiyyətlə, Aynur xanım da ədliyyənin 100 illiyi ilə bağlı qeyd elədi. Mən də yeri gəlmişkən bir məsələni qeyd edeyim ki, 2018-ci il dövlət başçısının sərəncamı ilə ölkəmizdə Cumhuriyyət ili elan olunmuşdur. Bildiyiniz kimi, Ədliyyə Nazirliyi Azərbaycan Xalq Cumhuriyyəti yarandığı gün təsis edilmişdir. Onun nizamnamə əsasnaməsi isə 22 noyabr 2018-ci ildə təsdiq edilmişdir. Məhz hələ Cumhuriyyət dövründə ölkəmiz üçün hüquqşünas kadrların hazırlanması sırf Ədliyyə Nazirinin vəzifələrinə aid edilmişdir. Və o dövr maraqlı bir faktdır ki, 6 sinif bitirmiş gənclər Ədliyyə Nazirliyi tərəfindən təşkil olunmuş 6 aylıq kursları keçdikdən sonra məhkəmə, prokurorluq orqanlarında öz ixtisasları üzrə işlə təmin olunurdular. Bu gün də Ədliyyə Akademiyası hakimliyə namizədlərin, vəkilliyə namizədlərin, prokurorluq orqanlarında işə qəbul olmaq istəyən gənclər üçün də icbari təlimlər Ədliyyə Akademiyasında təşkil olunur. Dövlət proqramında Ədliyyə Akademiyasının da üzərinə və kadrların hazırlanması məsələlərlə bağlı xüsusi tapşırıqlar verilibdir. Onlardan biri və mən düşünürəm ki, ən mühüm məsələlərdən də biri hakimlərin və məhkəmə aparatı işçilərinin informasiya kommunikasiya texnologiyalarından istifadə bacarıqlarının artırılmasıdır. Əvvəlki sual barəsində danışarkən mən qeyd etdim ki, ölkəmizdə elektron məhkəmə, elektron icra sistemləri tətbiq olunur. Məhz elektron məhkəmə proseslərinin aparılması, elektron icranın həyata keçirilməsi üçün hüquqi biliklərlə yanaşı informasiya kommunikasiya texnologiyalarından da düzgün məharətlə istifadə etməyi bacaran kadrlara böyük ehtiyac var ki, akademiyada bu sahədə. Bəli, akademiyada dövlət tədbirlər planı çərçivəsində bu sahədə işlərin aparılması nəzərdə tutulur. Digər bir məsələ penitensiar müəssisələr üçün bakalavr və magistr səviyyəsində hüquqşünas kadrların hazırlanması məsələsidir ki, tədbirlər planında bu da nəzərdə tutulub. Qeyd edim ki, bu günlərim Azərbaycanın ali təhsil müəssisələrində sırf penitensiar müəssisələr üçün kadr hazırlığı həyata keçirilmir. Və penitensiar müəssisələrdə işləmək istəyən gənclərimiz üst tutular qonşu ölkələrə, xüsusən Rusiyada bu ixtisasa yiyələnirlər. Akademiyada belə bir ixtisas üzrə kadrların hazırlanması həmən gənclərimizin ölkəmizdə yetişdirilməsi, hazırlanmasına biz nail ola biləcəyik. Bundan əlavə, eyni zamanda qeyd edim ki, icra xidməti sahəsində də icra xidmətində çalışan əməkdaşların da informasiya və kommunikasiya texnologiyalarından istifadə bacarının artırılması deməli, dövlət proqramında nəzərdə tutulmuş tədbirlərdən biridir. Mən belə penitensiyar xidmətidir. Ümumiyyətlə, penitensiyar xidmətin fəaliyyətini təkmilləşdirilməsi üçün daha hansı işlər görülür? Penitensiyar xidmətin fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı bir çox işlər görülübdür. Bunlarla bağlı Azərbaycan ədliyyəsi həqiqətən sözün əsl mənasında böyük nailiyyətlər əldə edibdir. Digər dövlətlərdən bizim ölkənin penitensiyar xidmətinin iş təcrübəsinin öyrənilməsi ilə bağlı mütəmadi nümayəndələr ölkəmizə səfərlər təşkil edirlər. Və dövlət proqramında da penitensiyar xidmətin fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı bir sıra tədbirlər nəzərdə tutulubdur. Onlardan biri deməli, azaldan məhrum edilmiş şəxslərin faydalı əməyə cəlb olunması məsələsidir. Burada söhbət gedir, penitensiyar müəssisələrdə mövcud olan istehsal sahələrinin inkişaf etdirilməsi, yenilərinin yaradılması və yenidən qurulması məsələsidir. Qeyd edim ki, hazırda kiçik və orta sahibkarlığın inkişafı üzrə agentliklə artıq işçi qrupu yaradılıbdır. Penitensiyar müəssisələrə baxışlar keçirilir və oradakı mövcud vəziyyətin monitoringi aparılıb qiymətləndirilir. Harda yeni müəssisələrin yaradılması imkanları var, hansının yenidən qurulması imkanları var. Biz bildiyimiz kimi əmək cəza çəkmə müəssisələrində cəza çəkən şəxslərin həm islah olunmasına xidmət edir. Eyni zamanda burada bir çox mühüm bir məqam da ondan ibarətdir ki, onların ailələrinin maddi durumunun yaxşılaşdırılmasına da biz bununla nail ola biləcəyik.
İslah cəza çəkmə məsələlərində istehsal sahələrinin yaradılması ilə də yanaşı məhkumların saxlanma şəraitinin yaxşılaşdırılması da deməli dövlət proqramında üzərimizə qoyulan vəzifələrdən biridir. Bu sahədə də bir çox işlər görülübdür. Nailiyyətlərimiz vardır kifayət qədər xeyli. Eyni zamanda tədbirlər də ardıcıl davam etdirilir. Qeyd edim ki, 2009-cu ildə Bakı İstintaq Təcridxanası artıq istifadəyə verildi. Bakı İstintaq Təcridxanasının istifadəyə verilməsi ilə əhali arasında bayıl türməsi kimi tanınan İstintaq Təcridxanası deməli ləğv olundu. Bildiyiniz kimi onun çox böyük də tarixi var. Hətta Stalin o türmədə deməli müəyyən müddət saxlanılmışdır. Lakin onun yenidən qurulması və ya əsaslı təmiri qeyri-mümkün idir. Bu baxımdan yeni istintaq təcridxanası tikildi, müasir şəraitli, orada hər bir deməli cəza istintaq təcridxanası altında olan şəxslərin saxlanması üçün şərait olan bir müasir istintaq təcridxanasıdır. Başqa bir məsələ hazırda, onu da qeyd edeyim, mən üzr istəyirəm. Biz Şəkidə penitensiar kompleks istifadəyə verilib, Gəncədə, Lənkəranda yeni penitensiar kompleksin istifadəyə verilməsi nəzərdə tutulur proqram çərçivəsində. Eyni zamanda bir həbsxananın qadınlar üçün və yetkin yaşa çatmayanlar üçün də penitensiar müəssisənin tikilməsi nəzərdə tutulub. Məqsəd niyə Lənkəranda, Şəkidə bunların yaradılmasıdır? Qeyd edim ki, burada məqsəd cəza çəkən şəxslərin ailələrinə yaxın yerdə cəza çəkmələrinin təmin olunması. Bu həm onlarla görüşlərin ailələri üçün çətinlik törətməsi, həm də regionlarda yeni iş yerlərinin yaradılmasına xidmət edəcəkdir. Aydındır, təşəkkür edirəm və son sual olaraq Aynur xanım sizi ünvanlamaq istəyirdim. Əvvəldə qeyd etdik. Dövlət proqramı ümumiyyətlə çox şaxəlidir. Burada həm də ictimai iştirakçıların geniş tətbiqi var, vətəndaş cəmiyyəti institutları ilə əməkdaşlığın genişləndirilməsidir ki, bu istiqamətdə müvəssələr dayanır. Bu əməkdaşlıq hansı sahələrə aid edəcək? Ölkə prezidenti tərəfindən vətəndaş cəmiyyətinin inkişafına, dövlət orqanlarının fəaliyyətində ictimai iştirakçılığın geniş tətbiqinə böyük önəm verilir. Dövlət başçısı ölkəmizin uğurlu inkişafının təminatında ictimai nəzarətin müstəsna əhəmiyyətini hər zaman xüsusilə qeyd edir. Həyata keçirilən tədbirlərdə dövlət idarə etməsində ictimaiyyəti daha fəal olmağa çağırır. Ədliyyə Nazirliyi fəaliyyətində şəffaflığa, açıq hökumət prinsiplərinin təşviqinə, ictimaiyyətlə əlaqələrə, vətəndaş cəmiyyəti institutları ilə qarşılıqlı fəaliyyəti daim xüsusi diqqət yetirir. 2006-cı ildən Ədliyyə Naziri yanında fəaliyyət göstərən nüfuzlu hüquq müdafiəçilərindən və qeyri-hökumət təşkilatlarının nümayəndələrindən ibarət İctimai Komitənin səmərəli fəaliyyəti buna əsil əyani misaldır. Evet. Komitə üzvləri mütəmadi olaraq maniyəsiz, müstəqil şəkildə istədikləri penitensiar müəssisələrə baş çəkmələr edir, ictimai nəzarəti həyata keçirir və məhkumların islah prosesində yaxından iştirak edir. Bugünədək komitə tərəfindən cəza çəkmə müəssisələrinə 700-dən çox baş çəkmələr həyata keçirilmiş, 2400 məhkuma müxtəlif istiqamətlər üzrə hüquqi yardımlar göstərilmişdir. Məlum olduğu kimi 2013-cü ildə ictimai iştirakçılıq haqqında qanun qəbul olunmuşdur və bu qanun dövlət orqanları və vətəndaş cəmiyyəti institutları arasında əməkdaşlığın dərinləşməsinə ciddi təkan vermişdir. Ona görə də artıq bir müddətdir ki, Ədliyyə Naziri yanında fəaliyyət göstərən İctimai Komitənin səlahiyyətləri həmin qanuna uyğunlaşdırılmış və o cümlədən onun səlahiyyət müddəti də artırılmışdır. Qeyd olunmalıdır ki, bugünkü gün vətəndaş cəmiyyəti institutları Ədliyyə Nazirliyinin təşkil etdiyi bütün beynəlxalq səviyyəli tədbirlərdə, mətbuat konferanslarında, açıq qapı günlərində, kollegiya iclaslarında, seminarlarda, ictimai rəyin öyrənilməsində, qulluğa qəbulla imtahanlarda mütəmadi olaraq fəal iştirak edir. Onlar həmçinin məhkumların cəzadan şərti olaraq vaxtından əvvəl azad etmə prosesində və əf və amnistiya haqlarının icrası prosesində də fəal iştirak edirlər. Ümidvarıq ki, dövlət proqramının icrası ədliyyə və məhkəmə sisteminin səmərəliliyinin
daha da artırılmasına, vətəndaşlar üçün daha əlçatmaz olmasında və eyni zamanda vətəndaş cəmiyyəti institutları ilə qarşılıqlı fəaliyyətin inkişafında dəyərli töhfələr verəcəkdir. Yəqin ki, belə də olacaq. Mən hər ikinizə təşəkkürümü bildirirəm və qeyd edim ki, bugün qonaqlarımız Ədliyyə Nazirliyinin Qanunvericilik Baş İdarəsi, İqtisadi Normativ Aktlar İdarəsinin rəisi Süpü Kazımov və elə Nazirliyin İnsan Hüquqları və İctimai Əlaqələr İdarəsinin rəis müavini Aynur Sabitova idi. Bəli, Azərbaycan ədliyyəsinin inkişafına dair 2019-2023-cü illər üçün dövlət proqramı ilə bağlı suallara aydınlıq gətirdik. Mövzunu diqqət mərkəzində isə Ramin İdrisoğlu gətirdi. Sabah görüşmək ümidi ilə.